Baş nazir Əli Əsədov Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentopla görüşüb. Görüş çərçivəsində bir sıra məsələlər müzakirə olunub. Mustafa Şentop qeyd edib ki, yeni nəqliyyat dəhlizləri, Qars-İğdır-Naxçıvan dəmir yolu layihəsi və gələcəkdə atılacaq digər addımlar Muxtar Respublikanın strateji önəmini daha da artırır. Azərbaycanın baş naziri Əli Əsədov isə Türkiyənin 44 günlük vətən müharibəsinin ilk günlərindən dövlət xalq olaraq ölkəmizin yanında olmasını minnətdarlıq hissi ilə bildirib. Həmçinin o da diqqətə çatdırılıb ki, işğaldan azad edilən torpaqlarda bərpa işləri başlayıb. Bu bölgələr dünyanın ən gözəl guşələrindən birinə çevriləcək və türk şirkətləri bu prosesdə ön sıralardadır. Əli Əsədov həmçinin Türkiyə-Rusiya birgə monitorinq mərkəzinin uğurlu fəaliyyət göstərdiyini bildirib. Baş nazir vurğulayıb ki, dövlət başçıları iki ölkə arasındakı ticarət həcminin 2023-cü ildə 15 milyard dollara çatdırılmasını strateji hədəf kimi qarşıya qoyublar. Azərbaycan və Türkiyə hökumətləri, özəl sektorun nümayəndələri bu hədəfin reallığa çevrilməsi üçün mövcud potensialdan istifadə etməlidirlər.